Ukraynada müharibə davam edir. Azsabah.com xəbər verir ki, Baku TV-nin bu ölkədə olan əməkdaşı Mübariz Aslanov Ukraynadan son məlumatları çatdırıb. O bildirib ki, Kiyevdə kommunal təminatla bağlı fasilələr əvvəlki günlərə nisbətən artıb. Qeyd edilib ki, Poltava vilayəti son bir həftədir Rusiya ordusunun hədəfindədir. Daha çox raket və dron hücumlarına məruz qalır. O da bildirilib ki, separatçıların elan etdiyi səfərbərlikdən sonra Luqanskda 100-ə yaxın Azərbaycanlı Ukraynaya qarşı döyüşməkdən imtina edərək oranı tərk edib.